Neçamata görə mənim işığımı kəsirsən? Amma xahiş edirəm. Neçamata görə mənim işığımı kəsirsən? Valla biz kəsmirik. Yox, yox qardaş, yaxşı etsən. Neçamata görə mənim işığımı sən müdürün deyir kəs. Azərişıq Tərtər sakinin evinə verilən elektrik enerjisini dayandırıb. Ölkədə karantin rejiminin tətbiq olunduğu bir dövrdə işləməyən vətəndaşın işığının kəsilməsi ictimaiyyət arasında böyük şiddətə səbəb olub. Qeyd edək ki, dövlət qurumu vətəndaşın işığını 5 manat borca görə kəsib. Şamirə gəlin evi var, Əliyev Şahindir, yoldaşı çıxıb deyir ki, valla ödəmirəm, pulum yoxdur. Deyir kəsirsən, kəsir. Özür çəkəcəm, pək. Nətər edir, deyir ki. Küs, küsündür. Nə dedi sənə? Valla deyir ki, nə? Müdürün adı nə idi? Valla müdürün adı nə idi, imiş. Eşmək, yaşı, bəsənin adı nədir? Sənin qabanda üzüzdə sokun şey, yox gəlmişsin annen bəri mənim üstümə. Əmi, bizi... Sənin adın nə idi, yaxşı? Adım Elçindir. Sən nə işləyirsən? Şu idarəsində. Nə işləyirsən? Sizi Neçamata görə mənim işığımı kəsirsən? Əmi, xayt edin. Neçamata görə mənim işığımı kəsirsən? Valla biz kəsmirik. Yox, yox qardaş, yaxşı etsən. Neçamata görə mənim işığımı sən müdürün deyir kəs. Əmi, xahiş edirəm. Deyirəm, yox qardaş, sənə qurban, deyirəm, neçamata görə deyir ki, mənim işığımı kəs. Əmi. Sənlə qardaş, əlində alıb gəlmişsən bura. Neçamata görə mənim işığımı kəsirsən? Yox, bəs sən niyə gəl mənim qapımı döyürsən? Deyirsən kəsir, mən deyirəm kəs, amma neçamata görə kəsirsən? Neçamata ki, bunlar? 5 mağa, buyur kəs qaqa, buyur, çıx. Götür ki, şey götür, qocan gedirəm bir başa.